Qarabağ bölgəsində Rus sülhməramlılarının məsuliyyət zonasında separatçı ermənilər əksər yollarda yeni nəzarət məntəqələri yaratmaq istəyir. Kanal 13 xəbər verir ki, bu barədə şənbə günü Rusiya hərbiçilərinin arxasında gizlənən erməni polisinin mətbuat xidməti məlumat yayıb. Məlumatda qeyd olunur ki, aprelin 16-sında özünü Qarabağ polisinin rəisi kimi təqdim edən Artyom Artunyan Şuşa Xankəndi magistral yolunda, eləcə də Xankəndi Şuşa kənd nəzarət keçik məntəqəsində olub. İddia edilib ki, Qarabağda Azərbaycan tərəfinin müşahidəsi altına düşən ərazilərin monitoringinin gücləndirilməsi planlaşdırılır. Bundan əvvəl Rus sülhməramlılarının yaratdığı şəraitdən istifadə edərək Xankəndiyə qaydan və separatçı fəaliyyətlərini davam etdirməyə çalışan Daxili İşlər Naziri Karen Sarkisyanın əmri ilə Şuşa kənd, Dağyurt, Qırmızı Bazar yolu üzərində quraşdırılmış polis nəzarət buraxılış məntəqəsində növbətçilik gücləndirilib. Rusiyanın birbaşa dəstəyi ilə həyata keçirilən bu separatçı fəaliyyət 10 noyabr 2020-ci il bəyanatına ziddir və növbəti münaqişə olacağının yaranmasına xidmət edir. Bu isə Azərbaycanın antiterror əməliyyatı keçirməsini zəruri edir.